Daha nağıllara inanmıram mən. Çapıb öz atını ağatlı getdi. Atları şimşəkdən qanatlı getdi. Uşaq yaddaşını qanatlı getdi. Daha nağıllara inanmıram mən. Nənəmin inamı dərdi nağıllar. Namərdi aldatdı mərdi nağıllar. Bizi yuxulara verdi nağıllar. Daha nağıllara inanmıram mən. Uşaq olutmağa bir noğul idi. Sözlərdə yaşayan bir ağıl idi. Yaxşı adamlarda bir nağıl idi. Daha nağıllara inanmıram mən. Simsimi sözlə yox, zorla astılar. Tilsimi min cürə yolla astılar. Himcimi möhürlə, qolla astılar. Daha nağıllara inanmıram mən. Fatmalar ayağı kəndirdə qalmır. Xəmrimiz küt gedir, təndirdə qalmır. Qarğalar tülküyə daha aldanmır. Daha nağıllara inanmıram mən. Acı həqiqətlər bal dadır indi. Arısı olmayan bal satır indi. Keçəli saçlılar aldadır indi. Daha nağıllara inanmıram mən. Elə yuxularda atlar kişnədi. Divlərin qazana saldım pişmədi. Gözlədim göylərdən alma düşmədi. Daha nağıllara inanmıram mən. Gözlədim göylərdən alma düşmədi. Daha nağıllara inanmıram mən. Daha nağıllara inanmıram mən. İnanmıram mən.